Milli məclisdə insan alverinə qarşı mübarizə üzrə milli koordinatorun illik məlumatı dinlənilib. İnsan alverinə qarşı mübarizə üzrə milli koordinator Daxili işlər nazirinin 1-ci müavini polis general leytnanı Seyfula Əzimov bildirib ki, ötən ilin ən mühüm hadisələrindən biri Prezident İlham Əliyevin sərəncamı ilə insan alverilə mübarizəyə dair Saja 4-cü milli fəaliyyət planının təşkil edilməsidir. Bu konseptual sənədlə icrası 2020-ci ildə nəzərdə tutulan tədbirlər planı yerinə yedir gətirilib. Xarici dövlətlərdə müəyyən edilmiş insan alveri qurbanları Azərbaycana qayıdı şahadətnaməsi üçün dövlət rüsumundan azad edilib. BMT-nin insan alverilə bağlı Üm-dünya hesabatına əsasən, qlobal miqyasda müəyyən edilmiş qurbanların 50% cinsin istimara, 38% məcburi əməyə məruz qalmış, 6% cinayət fəaliyyətə cəlb olunmuşdur. Qalanı dilənçilik, məcburi digər İnsan orqanlarının alqısadkısı və digər məqsədlər üçün ismal edilmişdir. Sözsüz ki, koronavirus infeksiyası ilə bağlı ölkəmizdə tətbiq edilən məhdudiyyətlər insan alverinə qarşı mübarizədə planlaşdırılan tədbirlərin tam kəsilməsini istina etmişdir. Bununla belə insan verici zərərətlərinin aşarlanması və, və qarşısının alınması onlara şərait yaradan halların müəyyən edilib aradan qaldırılması həmin hüquqi zidd əməllərə həssas Ahalı qruplarının müdafiəsi sərhəsində fəaliyyət diqqət mərkəzində olmuşdur. Həmçinin qeyd olunub ki, pandemiya paralel olaraq cinayətkar qruplar üçün imkanlar açıb. Dünyada məcburi əmək, insan alveri kimi cinayətlər xeyli artıb. Koronavirus infeksiyasına qarşı ölkədə tətbiq edilən tədbirlər insan alverinə qarşı mübarizəyə də təsirini göstərib. Bununla belə insan alverinə qarşı fəaliyyət daimi diqqət mərkəzində olub.